Salam əzizləri, videoma xoş gəldiniz. Nəhayət, yenə 2 həftədən sonra video atmağı bacardım. Bugün sizlərə blok imtihanı barədə tövsiyələr verəcəm. Mən sizə dedim ki, hansı videolar çəkməyimi istəyirsiniz. Məndən həm universitet vlog videosu istəyən oldu, cringe anlarımızı oxumaq videosu oldu. Sırayla hamısını çəkəcəm inşallah və bugün dedim ki, onsuz da bir ay qalıb blok imtihanına. Ona görə də sizə tövsiyə vermək istədim. Əvvəlcə ümumi tövsiyələr verəcəm, sonra isə 3-cü qrup üzrə. Çünki özünüz də bilirsiniz ki, mən 3-cü qrup olmuşam və ana dili, tarix və ədəbiyyat üzərindən blok imtihanı vermişəm. Nəysə onda uzatmadan əvvəlcə ümumi tövsiyələri keçək. Bilirsiniz necə, mən buraxılış imtihanını verəndən sonra dərsim az olmasına baxmayaraq biraz oxumaq istəmirdim. Bilirsiniz nə mənada? Yəni imtihan verəndən sonra insan biraz boşluğa düşür. Sonradan toparladım da. Bunun bir səbəbi də o idi ki, mən buraxılış imtihanına bir ay qalmış tarix və ədəbiyyat hazırlıqlarını dayandırdım. Təkcə mən yox, bizim qrupdakı digər uşaqlardan. Çünki bizdən müəllim çox şey gözləyirdi və təbii ki, onun istəklərinə cavab da verdik. Hamımız çox şükür və bu səbəbdən də buraxılış imtihanını yaxşı vermək üçün biz bir sıra dərsləri saxlatdıq, yəni hazırlığa getmədik. Ədəbiyyat və tarixə getmirdik. Təbii ki, ana dil, riyaziyyat və xarici dilə gedirdik. Və buraxılış imtihanını verəndən sonra isə artıq geri qayıtdıq həmin hazırlıqlara. Təbii ki, bir iki gün dincəldik, sonra qayıtdıq. Və uzun müddət, yəni bir ay ədəbiyyat, tarix işləməyəndən sonra yaxud başqa blok fənlərini işləməyəndən sonra da insan biraz özünü qəribə hiss eləyir. Yəni, ara verəndən sonra da. Amma qətiyyən motivasiyamızı itirməyin. Çünki blok imtihanı daha da önəmlidir. Çünki 400 bal verir nəticədə sizə. Amma buraxılış imtihanı onunla da önəmlidir deyə düşünürəm. Çünki buraxılış imtihanını bir dəfə verirsiniz. Blok imtihanını amma ikinci şans verilir də sizə, yəni 40 manat ödəməklə ikinci dəfə də bu imtihanı verə bilirsiniz. Nəysə, çox uzatmadan birinci tövsiyəmi verməklə başlayayım. Birincisi, dərs saatlarınızı artırın. Çünki artıq sizin dərs, yəni fən sayınız azalıb. Artıq riyaziyyat və xarici dil həyatınızdan çıxıb və ana dili də. Amma 3-cü qruplarda yox təbii ki. Çünki 3-cü qrupda ana dili 250 bal verən vacib bir fəndir. Mən bunu ümumiyyətlə deyirəm. Bu səbəbdən artıq digər fənlərə ayırdığınız vaxtı blok fənlərinə ayırın. Məsələn, riyaziyyat işlədiyiniz günləri artıq, nə bilim, coğrafiya işləyin, ədəbiyyat işləyin, tarix işləyin. Sonra 4-cü qrupda deyəsən fizika, kimya, bir də biologiyaydı da blok fənni, biologiya xüsusilə. Biologiya çox bal verir mən bilən 4-cü qrupda. Mütləq bu fənlərə vaxt ayırın və dərs saatlarınızı çoxaldın. Nə qədər çox test toplusu işləsəz və qaydaları və yaxud başqa şeyləri, yəni ümumi mətin olaraq və digər məlumatları təkrar eləsə, sizin üçün bir o qədər yaxşı olar və bu mənim birinci tövsiyəmdir. İkincisi isə odur ki, mütləq sınaq testləri işləyin. Mən sınağa gedin demirəm, ha. Çünki mən blok imtihanından sınağa heç getmədim, çox da yaxşı yazdım imtihanı. Sınaq falan boş şeydir. Bəzən sınaqdan çox yazan gedib imtihanda az yığır. Yaxud sınaqdan gedib az yığan insanlar deyir ki, ayda onda mən imtihanda nə eləyəcəm? Sınaqla imtihan bir-birindən çox fərqlidir. Yəni, mən bir dəfə buraxılışdan sınağa getmişdim. Çox daxilisiz şeylər düşmüşdü, heç bir də imtihanda düşmədi mənə. Sınağa ancaq birsiz nə vaxt gedə bilərsiniz? Sadəcə o, yəni, vaxtı bölməyi öyrənmək üçün, həyəcanınızı yox eləmək üçün siz sınaqları gedə bilərsiniz. Amma belə siz biliyinizi sınaqdan ölçməyin deyirəm sizə. Və bundan başqa mütləq öyrəndiklərinizi təkrar edin. Xüsusilə 3-cü qruplara səslənirəm. Ədəbiyyat və tarixdə nə öyrənmisinizsə, mən məsələn blok imtihanına qədər kitabı neçə dəfə bitirdim. Çalışın, çox götürün. Çətin də olsa çox götürün. Çünki təkrar eləməsəz heç bir şey yaramayacaq sizin öyrəndikləriniz. Ümumiyyətlə, coğrafiya, kimya, fizika falan digər qruplara da səslənirəm. Təkrar, düzü bu verdiyim tövsiyələr onsuz da sizin bildiyiniz şeylərdir. Lakin siz məndən bunu işləyəndə daha çox riayət edirsiniz, bilirəm. Buna görə belə videolar istəyirsiniz və mən də buradan səslənər, siz nə qədər səslənmək sözünü işlətdim, amma mən. Neysə, deyirəm ki, mütləq öyrəndiklərinizi təkrar eləyin, dərs saatınızı çoxaldın, biraz telefondan az oynayın. Yəni, dərsinizi eləyin, sonra gedin istədiyiniz qədər telefondan oynayın, amma dərs eləyəndə yox təbii ki. Və artıq uzatmadan mən keçirəm 3-cü qruplara tövsiyələrimə. Deməli, bildiyimiz kimi biz ana dilindən, tarixdən, ədəbiyyatdan imtihan verdik və bilirsiniz ki, ana dili 250 bal verir ümumiyyətlə, 100 bal buraxılışdan, 150 bal blok imtihanından. Əvvəlcə onu deyim ki, buraxılış imtihanında mən 5 dəqiqə yazmışdım o
mətn olmayan hissəni, yəni qayda olan hissəni də nəzəriyyə kimi deyim. Oranı mən 5 dəqiqəyə yazdım və yoxladım, hamısı da düz çıxdı. Ümumiyyətlə, ana dilində, ümumiyyətlə, mən yaxşı yazmışdım. İmtahanı zaten bunu bilirsiniz. İnşallah siz məndən də yaxşı yazarsınız. Və ana dilindən su kimi idi buraxılış. Blok imtahanı ilə onun əlaqəsi yoxdur. Yəni, buraxılışda ana dilini yaxşı yazmışsınız deyə qətiyyən qardığınızı düşürüb ana dilini boşlamayın. Blok imtahanı ilə buraxılışın ana dilisi eyni deyil. Təsəvvür eləyin, cədvəl-cədvəl şeylər düşmüşdür. Nə qədər baş sındırdım mən onların üstünə. Şükür Allahım, o da yaxşı yazmı, o heç. Amma sizə buradan deyirəm, buraxılış imtahanında ana dili asan olur. Çünki ana dili əsas olmayan qruplar da bu imtahanı verir. Amma üçüncü qrupda ana dili əsas fənn olduğu üçün çətindir. Buna görə də siz qaydaları çox yaxşı təkrarlamalısınız ki, unutmayın, bu blok imtahanında 4 səhv bir düz aparır. Ona görə atmaq falan da olmur. Yəni, bilmədiyimi atın, bəlkə düz çıxar deyə bir söhbət də yoxdur. Mütləq qaydaları yaxşı öyrənirsiniz, gedib orada yaxşı yazırsınız və yaxşıca düşünüb bir-bir yoxlayırsınız. Mən təsəvvür eləyin, sürüşdürməmək üçün bir variant seçirdim, sonra onu bir də qayıdıb təzdən yoxlayırdım və böyük haşiyənin içində B bəndidirsə, B bəndini böyük-böyük yazırdım ki, gedib sürüşdürməyim orada kodlaşdıranda da, yəni cavabları. Qətiyyən sürüşdürməyin cavabları. Və ana dilinə qaydaları mükəmməl təkrar eləyirsiniz, mətnə də vaxt ayırırsınız, yəni bacardığınız qədər ana dilinə vaxt ayırın. Təbii ki, o bir fənləri boşlayın demirəm, ha. Daha sonra onu deyim ki, tarixə keçək. Tarixdə mən 150-150 yazmışdım, yəni. Ən böyük başarılarımdan biri, çünki mən tarixi çox sevirəm. Tarixdən tövsiyəm odur ki, mütləq təkrar eləyin. Düzü, təkrar bilin, ansızdır deyə boşuna deməyiblər. Yəni, mən yenə də deyirəm, mütləq illəri təkrar eləyin. Məsələn, bir dərsi oxuyursunuz, həmin dərsi bir il çıxdı. Götürün o dili, o ili digər tarixlə müqayisə edin. Məsələn, dərs təkrar edirsiniz, hansısa bir il çıxdı, bir olay öyrənirsiniz, yəni xronologiya üzrə. Düşünün ki, görürsən, ümumi tarixdə həmin ildə nə olmuşdu. Bu sualı mütləq özünüzə verin, çünki müqayisə kimi suallar düşür. Və bir də onu deyim ki, tarixdə mütləq təzə dövrdən, sonra 2-ci Qarabağ yaxud 1-ci Qarabağ müharibəsindən, Heydər Əliyevdən falan bunlar mütləq düşür. Yəni, imkan yoxdur ki, düşməsin. Bizim bu Qarabağ müharibəmizdən, Heydər Əliyevin hakimiyyət illərindən, bu prezidentlərimizdən düşməmə ehtimalı yoxdur. Xanlıqlardan da düşür bir dənə heç olmasa. Sonra ümumi tarixdə xüsusilə Amerikanın prezidentlərindən düşür. Yəni, bizim vaxtda elə idi, indi də dəyişmiş ola bilməzdə problem. Əsas şeylər bunlardır çünki. Sonra qədim dövrdən bir dənə düşür, nə bilim, mezolitlə, nə bilim, paleolitin fərqi, oxşarı falan. Bundan da bir dənə düşür. Yəni, bunları nəzərə alıb hər dövrdən mütləq bir sual düşəcək. Sonra 19-cu əsrdən düşür, 20-ci əsrdən düşür. Ümumiyyətlə, hər şeydən bir sual düşürdü. Yəni, o demək deyil ki, hər şey qədim dövrdən düşəcək. Ancaq qədim dövrü gedim, öyrənim, qalan hamısını atım. Elə şey yoxdur, hər dövrdən düşəcək. Mütləq də təkrar eləyin. Adicə bir il ağlınıza gəlsə, girin, tez girin. Özəl, açın kitabı, telefondan ağlında qalıb. Açın tez kitabı, baxın həmin ildə nə olub, qətiyyən çaşmayın, qarışdırmayın. Sonra ədəbiyyata gərək. Ədəbiyyatda mənim ən az yazdığım ədəbiyyat idi. Ümumiyyətlə, buraxılışda riyaziyyatdan az yazmışdım, o birlərə nisbətən, ha. Blokda da ədəbiyyatdan. Bunun səbəbi odur ki, mən ədəbiyyatı çox yaxşı öyrənirdim, amma ona nəsə tətbiq eləyə bilmirdim, bilmirəm niyə belədir. Yəni, əzbər danışım şeiri, əzbər qəşəng danışım mətni, başa düşüm, amma testə tətbiq eləyə bilmirdim. Yəni, bu açığımı da qapada bilmədim düzü, amma siz inşallah heç səhv eləməzsiniz, mənim bir 4-5 dənə səhvim çıxmışdı ədəbiyyatdan. O da bilirsiniz necə açıq suallardır. Məsələn, mən 4 dənə seçmişəm, səndim oradan 5 dənəsini seçməliymişəm. Yaxud 3 dənə seçmişəm, 3 dənə, məsələn 1, 3, 4 seçmişəm. Səndimə 4 dənə seçmək lazım imiş. Özdə bilirsiniz nədə səhv eləmişdim, yadımda deyilir. Sən müsibət fəxrətində səhv eləmişdim, yaralı yerimdə. Nəsə, ədəbiyyatdan əsas tövsiyəm odur ki, birincisi nəzəriyyəni öyrənin, nəzəriyyədən düşəcək. Nəzəriyyə deyənə də nə bilim o təşbehdir, epitetdir falan. Onlardan bir dənə düşür mütləq, yaxud iki dənə. Sonra şairlərin həyatından öyrənin. Bilirsiniz ki, bütün mətnlər şairin həyatı ilə, sonra yaradıcılığı ilə, sonra da ondan bir dənə şeirlə gəlir. Yəni, kitab elə də güvən nəşriyyatı idi özə deyəsən. Və güvən idi, ya hədəf idi. Eyni kitabdan oxuyursunuz onu stahanınız. Mütləq şairin həyatını öyrənin, çünki düşür o. Sonra onların əsərlərini öyrənirsiniz, əsərlərinin adını öyrənirsiniz, hansı janrda yazdıqlarını öyrənirsiniz, mütləq. Bunlar düşür çünki, ona görə ədəbiyyat çətindir məncə o birərinin nisbətən.
Ve şehirlere geldikdə isə siz bilirsiniz ki, hər şehrin aşağıda açması göstərilir. Məsələn, Molla Pənah Vaqifin hayf ki yoxdur şehrin veriblər. Altında da məsələn deyir ki, gedib ovalığı görüb nəsə yoxdur, insanların çətin həyatını görüb başlayıb bu şeiri yazıb. Orada açıqlamada elə yazılmışdı da. Qətiyyən onu oxuyub keçməyin. Çünki imtahanı açıqlama deyil, şeirin içindən salırlar sualı. Məsələn, bir açıqlamanı öyrəniz, getdiniz, qabağınıza bir söz çıxdı, deyir, hə, burada nə demək istəyib şair? Belə qalacaqsınız ki, axı belə şey yox idi açıqlamada. Niyə yoxdur? Çünki o şeirin özündə var, açıqlamada verməyiblər onu. Siz şeiri əzbərləməsəz belə öyrənib oxumalı, aşağıda o sözlərin mənasına baxmalısınız. Eləsi var, məsələn, fars dilindən, ərəb dilindən söz götürüb daxil edib şeirə. Siz də bilmirsiniz o sözün nə anlama gəlir. Heç nə, sual səhv çıxdı. Mütləq şeirin özündə öyrənməyə çalışın. Əgər öyrənə bilməsəz belə, heç olmasa oxuyun, başa düşün o şeiri. Çünki açıqlamadan deyil də şeirin özündən düşəcək sual. Düz ağlıma başqa heç nə gəlmir. Əgər sonradan ağlıma bir tövsiyə gələrsə, mütləq rəy bölməsinə yazacağam. Məncə bu video elə bu qədər olsun. Və sadəcə sizə deyirəm ki, xahiş edirəm, özünüzə inanın. Həyəcanlanmayın imtihana girəndə. Zaten blok imtihanında ikinci şansınız da var. Amma o demək deyil ki, təbii ki, İkinci şans var deyə bunu elə-belə girim, sonra o birisinə yaxşı hazırlaşıram. Elə şey yoxdur. İadə dərs oxumaq daha çətindir. Mən, məsələn, ikinci blok imtihanı hazırlaşanda daha çox çətinliyə çəkdim. Çünki artıq insan bezir də, yəni adam nə qədər imtihan verir, bezir insan. Ona görə çalışın, elə birincidən gedin, yaxşı bal yığın, sonra da elə-belə şanssızdan yersin. Məsələn, mən İki dəfə blok imtahanı verdim. İkincidə 6 bal az gəldi məndə. Birinci qiymətlə elə girdim universitetə. Şükür Allah, o da yaxşı idi. Yenə dedim, bir dənə də şansımı dəniyim də. Amma siz inşallah elə birinci dəfədən lap belə yüksək 400-dən 400 yazarsınız. Mən sizə uğurlar arzulayıram əzizlərim. Öpürəm sizi. Görüşənə qədər sağ olun.